Salam əziz izləyicilər, əziz müştərilər. Təzə libyotkalarımız gəlib offroad maşınlar üçün. Gördüyünüz kimi 12 voltdur, 4000 LBS-dir. Bunların 6000 LBS-si var, 8500 LBS-si var, 12000 LBS-si var. Biz düzdür balaca göstəririk, 2 tonluğu göstəririk. Hal-hazırda sizə yekələr də var. Yəni açıram, baxa bilərsiniz. 4000 LBS-dir. 4000 kitabçası da var. Yəni qoşmaq çox sadədir. Hər pasportda üstündə, yəni pasport deyilən bir şey var üstündədir. Niva markalı maşına da gedir, Uvaza da gedir. Bunların böyükləri də var. Tək bu balaca deyil yəni. Bunların hər cür razmerlərində var bizdən. Təzə məhsullardır gəlib. Maşın həvəskarı, dağ maşın həvəskarları üçün kim istəsə səhifədə nömrə var. Əlaqə saxlaya bilər bizlə. Gəlin məhsula da baxa bilər, istəsə göndərə də bilərik. Rayonlardan ən çox bizə düzdür zəng olunur dağ maşınlar üçün. Yəni təzə məhsul gəlib, orijinal məhsuldur, keyfiyyətli məhsuldur. Bizdə pərakanda topdan satışdır. Yəni biz girib kimlə salıb satmır. Bizim özümüzdə olan məhsulu özümüz gətiririk, birinci əldir. Kim istəsə gəlib ala bilər bizdə. Hər bunların tonajında da var bizdə. 12 voltu da var, 24-dür. Düzdür, maşın üçün 12 voltdur, 24 deyil. Evakuator 24-dür. Kim istəsə bizdən əlaqə saxlaya bilər. Sağ olun, var olun, təşəkkürlər, minnətdaram. Usta, bəs quraşdırılması necədir? Quraşdırma çox sağ. Elektrik güclü olsa, güclü elektrik olsa, yəni başı çıxanda, tok sistemindən başı çıxan. Yəni puntu var burada, gördüyünüz kimi. Naqillərdir bunlar, yəni. Bu da puntudur. Açıb bağlamaq üçündür trosu. Bu da rolikidir. Trosun arasına bu mütləq bu rolik qoyulmalıdır. Bu tros burada quraşdırandan sonra rolik şurupuna qədər, boltuna qədər, yəni üstündədir. Zavod şəraitində maldır, yəni heç bir problemi də yoxdur. Kim istəsə bizlə əlaqə saxlaya bilər. Hər ölçüdə, hər tonajda var bizdə məhsullarımız. Neçə dənə sayda desə vardır bizdə. Yəni desə 10 dənə ver, 10 dənə verəcəm. 20 dənə ver, 20 dənə verəcəm. Məhsullarımızda var. Çox sağ olun, var olun. Təşəkkürlər, minnətdaram. Sağ olun.